kanala abunə olmağı və bildirişlər açmağı unutma. Qaldığımız yerdən davam edirik. Marallara yaxın durmaq istəmirəm. Marallar çox tez qaçır. Mən onları tutana qədər mənimki mənə dəyər deyənə. Adadan qaçmalıyam, deməli bilirsiniz yəqin ki. Adadan prosto qaçmaq bir tərəf, bir yana. Bu əşya, bu vəhşilər təzdən respawn olmasın deyə mən bir dənə əşya var, onu düzəltməliyəm. O əşyanı düzəltsəm, mənə ölüm yoxdur. Daha doğrusu bunlara ölüm var, mənə yox. Yoxdur, bunlara dirilmək yoxdur. Ox. Aha, bunu mən divara dirəmişəm. Xiyar ona görə döşüyür mənə bayaqdan. Ay, özüm çöldü. Maqazinə gir, görə maqazində nə var. Aha. Aha, radio var idi. Radio havada qaldı nəsə. Hə. Radio danışır deyə havada qaldı. Bir dənə radio şey olsun, danışsın, qutarsın. Danışıb qutarandan sonra radionu qıra bilərəm. Aha, bıçaq üçün deyəsən dəmir kifayət qədər var ha. 5 dənə dəmir. Yox, 10 dənə lazım idi yoxsa ona. 10 dənə deyəsən. Ebi yox, 10 üçün də taparıq. Duz, ədviyat. Qəşək, ədviyatlar tapdım. Burası nə işə yarayır bilmirəm. Aha, taxta götürəcək qədər yerim qalmayıb. Yaxşı. Gəl onu da belə eləyək də. Haradan gəlmişdim mən? Buradan gəlmişdim elə. Düzdür, bura gəlmişdim. Yığ əşyaları bura. Orada çoxlu lootlar var idi. Bunu qıra bilirəm. Yox, təbii ki, yox. Təbii ki, gücüm çatmır ona. Girəyə mağazada çoxlu şeylər vardı. Qapında örtə hər ehtimala qarşı gəlib bizi şeyləməsinlər. O birisi zombilər eşidib. Aha, dəmir bu. Bunu da qır. Qəşək. Aha, buna gözümüz çatmır, məlum məsələ. Bunlara amma gözümüz çatmalıdır, yox, buna da çatmır. Bu nədir? Buna da gözümüz çatmır, onsuz da çatmalı da deyil, çünki lazımsız bir şeymiş. Belə başa düşürəm. Götür, görüm, getdik. Bak, burada qəşək şeylər var. O məsələn biri bu. Ay, sağ ol, dəmir. Qəşək şeydir, bak, dəmir. Plastik, bir də bu. Bir də mənə maraqlıdır, şıqafda nə var? Parça. Parça da qənimətdir də. Heç nədənsə, yəni parça da yaxşıdır. Yəni parça lazımlı şeylərdən biridir. Burada skrap var. Okey. Bunu inkişaf elətdirə bilirik. Həbsi o. İndi 8 dənə açarımız var. Burada da 2 dənə rezin lazımdır bizə. Görürsünüz, 1582 saniyə bundan əvvəl koda düşüb. Yəni oyuna girməmişdən əvvəl eləməli ilk şey gəlib bu lootboxları açmaqdır məndə. Ki onları aça bilim, götürə bilim də. İçində. Görəsən içində nə var ki, öyle belə limitli lootboxdur falan. Belə qəribə bir şeydir. Maraqlıdır. Maraqlıdır, çox maraqlıdır. Bən qaydaq bura, əşyalarımızı düzək bura. Aha, bizə rubber lazımdır. Rubberlarda siz nəyin içindədir? Yumru belə bir dənə bir şey var, onların içindədir. Mən də o yumru şeyləri tapa bilmirəm. Bəlkə burada var, qıra bilirsən. Yəni məntiqə görə rezin... Oh, 70-ə lazımdır qaldırın. Yəni məntiqə görə rezin maşınların təkərlərində vardır. Yəni niyə qırıb götürməyəsən? Qırmağa çalışırsan da azından ya da ki. Deməli, heç bir şey. Bir dənə bura qayıtmalıyıq gələn oyunlarından birində. Ya oyuna girən kimi sıraz bura gəlirik tez. Gəlirik oradakı o şeyi açırıq sandığı. Hər nə çıxır səçindən. Sonra da davam edirik yolumuza. Sandığın içindən yaxşı şey çıxsa gələn dəfə yenə şey eləyirik də. Aha, mən onu qıra bilmirəm deməli. Aça bilmirəm. Yaxşı, okey.
Bir vaxt kesim. Vaxt qayıtmalıdır sonra. Aha. Burada nə var içində? Sən can rezindən zaddan verdi analar. Plasmasa nə inirəm? Aha, belə gedək görək nələr var. Bütün şəhər dağılıb nə günə düşüb, bala. Aha, qəşək. Aha, qəşək. Bir dənəsini də görürəm. Bir dənə də qoyub getdik. Aha, xəritəni açmağa davam edirik. Qoydu elə mənə. Yox, qoyamadı. Nə əcəbsə qoyamadı. Bir də mənə maraqlıdır, niyə buralar... O, Packard Family Farm. Ferma. Fermaya gəldi, çıxdı qala. Ferma zordur. Oh, campfire. Aa, möhtəşəm, möhtəşəm. Bu mənə çatışmırdı bu dəqiqə. Amma çox səhv elədim, oturdum. Bu nədir? Ekstra materiallar 20% artırır. Multi-talented. Gəl bunu götürək. Yaxşıca oxşuyur. Burada nə var? Çoxlu əşyalar var gördüyüm qədər. Corn cob. Aha. 9 dənə mənə şey lazımdır. Qardalı. Və bunlardan. Neçə dənə oldu? 4 dənə. Amma 9 dənə lazımdır. Qəşək. Deməli, burada da qardalı axtaraq heç bir şey. Nə gözəl. Amma, mən tutdum temanı. Deməli, burada necədir? Bir yeni yeməyi ilk dəfə yiyəndə o sənin canını artırır. Yəni, maksimum canını artırır. Artıq ikinci dəfə yiyəndə o sənin, necə deyirlər, canını bərpa eləyir. Biz də bir dəfə tomat supunu ilk dəfə yedik. Bizə can artırdı o. Ona görə artırdı elə. Bu nədir bu arada? Vışqa. Aydındır. Bunu qıra bilirik. Kaş qıra bilərdik, rezin verərdi bizə o. Aha, burada dəmir var. Dəmiri də götür. Götür, onsuz da sumka buradadır. Nə olan kimin gəl bura boşaldı. Bu nədir? Missiya. Aha! Qəşək. Nə isə kəşf eləm. Aha, əkin əkməyi öyrənməliyəm. Toxum lazımdır mənə. Maraqlı sual. Toxum ardan alım mən. Kimisə fermasıydı, elə bax adamı öldürdüm deyəsən. Ferma sahibini. Yaxşı, eb yox. Ferma sahibinin sağlığına bir dənə oturub yemək pişirib yərik. Ruhu şad olar. Başqa nə deyim? Başqa nə edə bilərik? Ölüb gedib hamısı. Bunu qıra bilirəm, qıra bilirəm. Hə, vəsə. Bunun içində qəşə material var. Və bu. Fabrik. Yekə stollarda döyə bilmirəm hələ də. Çox pis. Yerləşdir. Vəsə. Gedək buradan. Belə. Buradan yığaq. Parçalar lazımdır. Belə baxıram, lootlamaq daha asan olubdur. Əvvəl çətin idi biraz. Yəni, lootlamaq deyəndə daha çox lootumuz var. Kravat qıra bilirəm. Hə, kravata da gücüm çatır. Ox, nə qəşək. Kravatda da fabrik var, əsas odur. Burada da taxta var. Taxta lazım demişə. Taxta Lüboy sağ qalma oyununda əsas şeylərdən biridir. Biz burada əkin əkə bilirik. Tamamilə razıyam. Əkin əkmək çox yaxşı bir şeydir. Amma belə bir sual. Aha, bu dənə səviyyəmiz artıb. Onsa böyük eləyək. Toplamağa tez öyrənən. XP səviyyəmizi artırır. Öyrənmək, nə isə kraft eləmək. Bu nədir? Yemək, bişirmə. Qazanın elə bil ki, portable versiyasıdır. Hər yerdə əkmək eləmək üçün. Bu nədir? Bunu biz kraft elə, həfisə, bunu kraft eləyək, çatır bunu gözümüz. Okey, bunu kraft elədik, qaza bilirik artıq. Bunu da öyrənməliyik, kraft eləməliyik. Bunu da kraft eləməyə gözümüz çatır. Qəşək.
Bu nədir? Balıq tutmaq üçün. Balıq tutmaq üçün də kəşf elə. Vəsio, balıq zatı tutarıq. Radioaktiv balıqlardan yiyərik. Maçete. Oh, qəşək. Maçetini də kəşf elədik. Qəşək. Bunu da eləyə bilirik. Qəşək. Bəs bunu bayaqdan biz niyə eləmirik? Aha. Göbələyimiz yoxdur heç. Bunu onsuz da düzəltmişik. Burada başqa nə düzəldə bilirik? Bunu düzəldə bilirdik. Artıq düzəldə bilmirik. Nə gözəl, nə gözəl. Maçeteni tez inkişaf etdirmək lazımdır. Maçete daha sürətlidir, yəni. Maçete daha... Bir dənə də bu lazımdır bizə. Ki canımız artsın. Okey. İndi artıq əkin əkə bilirik, əsas odur. Və necə əkin əkirik? Və görsünüz. Nə, bu nədir indi? Bunu indirəm mən? Bu deşikləri mən indirəm? Türkü məsələ. Aha, maraqlı sual. Aa, rubber-ı deşə bilirəm, əsas odur. Kəsə bilirəm. Qəşək, mənə elə bu lazım idi. Burası bunu kəsə bilmirəm. Aha, başa düşdüm. Maraqlı sual, maraqlı sual, maraqlı sual. Maraqlı sual. Bilirsiniz maraqlı sual nədən ibarətdir? Mən çantanı götürdüm. Bəs çantanı necə idarə edirəm? Yəni, o əkin əhmət çantasını. Normalda, normalda bacarığım anı mənim. Açarlarım yoxdur. Açarı neynirəm bilmirəm ümumiyyətlə. Bu necə eləyirlər? Mən hardan götürüm çantanı? Maraqlıdır. Dəyəni çantanı açdım. Okey, dəyəni çantanı ayırım. Hardan götürüm? Çantanı heç götürməmişəm. Alətlərdən birini istifadə eləməliyəm. Bu nədir? Backpack 2, okey. Aaa, başa düşdüm, başa düşdüm, başa düşdüm. Alətləri seçməliyəm. Hansını götürməliyəm, götürə bilərəm daha doğrusu. Bildim, yaxşı. Biz onsuz da vəziyyətdən asılı olaraq... Yox, bıçaqları işlətmə. Bundan lazımdır bizə. Oy, bir dənə də bıçaq attım. Bunu ək bura. Qəşək. Bunu da ək bura. Vəsio, toxum qutardı. Nə eləməliyəm? İndi gözləməliyəm. Normalda yatmalıyam, amma yatma çantam yoxdur. Yatma çantasını mən necə kəşf edirdim? Haradadır o yatma çantası? Zibil, o haradadır? Burada. Onun üçün də yenə birinci bunu öyrənəm. Xiyar sənəsən! Nə arıq, onu düzəltməliyəm birinci. Harvest eləmək üçün yəqin ki, E düyməsini zarı vurmalıyam. Birinci bunu sıxırıq. Tomat əkək. Pomidoru ək bura. Burada ək pomidoru. Vəsio, bu qədəm. Bu qədəm. Yaxşı, davam edək yolumuza. Əslində, maraqlı yer idi bura. Çox maraqlı yer idi. Yəni, belə bir ferma yeri. Və mənə qardalı lazım olacaq bu yaxınlarda. Çünki 9 dənə qardalıdan qəşə bir şey düzətmək olur. Vəsio, bir dənə odar. O maçete çox yaxşı bir şeydir və plus da ki, maçeteni inkişaf etdirmək daha ucuzdur, daha sürətlidir.
Çünki adi materiallarla inkişaf etdirilir. Hansını ki çox yığıram mən ətrafda sağda solda. Sadəcə qaldı materialları toplamaq. Buralarda nə var bu arada? Balıq tutmağa yer var. O da qorxuram ki balıq tutmağa başlayaram deyər get qurt falan axtar. Soğulcan. Aha, bunları daha tez öldürürük yoxsa? Yoxsa mən vəhşiləşmişəm. Bu nədir belə sarı heç bir şey bu. Faydalı bir şey deyilmiş. Aha, bu tərəf boz görünür. Burada ceyran var. Daha doğrusu maral, nə bilim bunun adı nədir. Bunda faydalı dəri var. Qəşək. Bak bu lazımdır mənə. Bak bu hide. Bak bu hide lazımdır mənə. Bu arada bu nə işə yarayır bilmirəm. Bunu ətrafını heç təmizləmədim. Təmizləyək görə bunun ətrafında nəsə var faydalı. Bəlkə nəsə gizlənib burada arada. Yoxsa mırta qoy bilər burası da. Çünki məndə xəritədə burada vışqa göstərir. Amma vışqa nəyə lazımdır bilmirəm. Maraqlıdır. Deməli hələ ki açılacaqdır o vışqa nəyəsə görə. Aha, fikirləşdim ki bəlkə təkərlərin üstündən maçet ilə qırmaq olar əşyanı. Taxta. Aha. Maralı öldürdük. Maral, maral, maral. Eşkinə düşdü maral. Eşkinə düşdüm və öldürdüm. Aha. Bura nədir belə? Aha. Balıq tutmağa yer. Nə qəşək. Çox heyf ki, balıq tutanımı götürməmişəm. Göbələklər görürəm. Göbələklər də bəlkə maçeti ilə. Aha, ağac da doğraya bilmirəm. Aha, başa düşdüm. Ağzından bunları qopardı bilirəm. Bu da böyük bir şeydir. Böyük özü de çoxdurlar ya. Mesela yemek olmuyor ya buna. Bişirmek lazımdır. İndi bizim adam göre çox sivil. Buna bak adam düz yanında. Adam da deyil. Zombin çox yanındaydık düz. Bak bunu aça bilmeyecek. 208 saniye bundan evvel. Bile dolamı sensin məni. Oyuna belə random lootlar atır. Burası hardan bilmeyi lootlar gəlir gəlmir. Yəqin ki ona da uyğun nəsə bir vışqa falan dikmək lazımdır. Ki şey olsun, o bilinsin. Aha. Bu nədir belə? Bu nədir belə? Qəribədir. Cotsfield Cənub. Aha. Nədirsə burada yaxşı şeylər var. Elə görünür yəni. Aha. Gəl. Gəl amıq. Buradayım. Hə, o, fil-fil ol. Buralarda da bir dənə campfire olsaydı möhtəşəm olardı. Tez-tez eyni yerə qayıtmaq alınmır. Buna bak, gönə qəşə yerdə. Oh, gir evə lootdan da, polna. Canımı necəsə bərpa eləsəm yaxşı olardı. Yekələrin əlindən sonra qutarmaq olsun rahat şəkildə. Başa düşdüm. Adanın bütün kəşfi eləmək lazımdır. Bu arada mən oradayım. Buralarda içeride campfire yoxdur. Campfire'da öz aralarından belə təxmini belə məsafədə varsa, məncə buralarda bir zonada olmalıdır campfire. Amma ondan əvvəl lootlayaq buraları. Bəlkə faydalı bir şey tapdıq özümüzə. Əsas bu məsəl üçün. Məsələn, bu çox lazımlı şeydir. Bunun içində rezin çıxır. Mənə rezin neçə dənə... Ah, fşu, əla, mənə bir dənə taxta lazımdır. O taxta parçaları. Taxta parçalarını da yığsam... Artıq canımı küt-küt artıra bilərəm, atca. Amma o da qənimətdir də, yəni. Olmayan yerdə.
Bu nədir bu arada? Lazımdır mənə o. Taxtanı qır. Taxta lazımdır çoxlu. Keramika da lazımdır əslində belə baxanda. Keramika çoxdan da tapa bilmirdim. Karpkalar da qır. Parçalar. Aha, keramika. Bu nədə toxumdur bu? Buradakılar nədir belə? Qır görün bunun içində nə çıxır. Hə, bunun içindən rezin çıxır. Mənə lazım olan. Bax, altdakının. Aa, baba, bu rezin çıxır. Mənə əsas o lazım idi. Qəşək. İndi ikinci məsələ buralarda campfire tapmaq. Çox lazımdır burada campfire. Dəhşət lazımdır. Ha, su da. Möhtəşəm, super. Nasıl bu xiyar gəlsin, onu tez bacar öldürüm. Gəl. Oy, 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 oy. Qəşək. Başlayan kimi görsünüz nə qəşək qarşıladılar. Gəl də, gəl. Gəl bu tərəfə, orada bir dənə əsta var. Görməsin məni, gəl. Canımı öz aramızda. Ha, yavaş yavaş aparırsan, uğraş. Aha, araşdır görün burada nə var. Pomidor və salat. Qəşək. Salatı nə edirəm bilmirəm hələ ki. Bizə dənə resept verirəm də hələ ki. O resept də belə çox moşlu bir şey deyil. Qardalı kababıdır nədir? Aha, ölməməliydim və yaxşı ki ölmədim. Yenidən çünki dirilib burada zombiləri qırmağa xotum yox idi. Yaxşı qutardım. Əsas o ki burada campfire var yanımda. Artıq yığa bilərəm əşyalarımı. Əziyyət çəkmədən. Bütün xəritəni kruq vurmadan. Gəlirəm prosto burada belə. Bilsiniz bu oyun əslində sevməyə başlayıram. Yəni oyun əvvəldə mənə monoton gəlsə də indi biraz oyunda dviş-miviş var. Yəni balanslı şəkildə qurublar oyunu. Yəni progres hiss olunur. Yəni oyunu keçdikcə ləzzət elir də sənə yəni. Məsələn unitazı qırmağa başlayandan sonra vapşədə yəni. Dənə unitazı da qırmağı öyrənim. Mənə ölüm olmayacaq. Aha, bunları qır. Daha doğrusu yerləşdir. Mən nə düzəldə bilirəm? Mənə lazım olan iki dənə şey var, onu düzəldə bilirəm. Ona görə məcbur şəkildə, amma yox. Heç əslində ehtiyac yoxdur. Bura gəlirəm. Bura belə. Bunu, yox, bunu yox, bunu yox. Bunu mən artırmalıyam. Vso. Ha, bir dənə də artıra bilirəm. Nə qəşək. Vso. Mana bid. Mana bid nədir bilmirəm. Yoxum da ondan. Aha, mən bir də düzəltməliyəm. Aa, keramikamız adamsın işlətdim. Canım artdı biraz. Yəqin ki, hiss olunmur. Amma bir müddət sonra hiss olunacaq da yəqin ki. Eb yox, eb yox, eb yox, eb yox. Canım hiss artdı. Əsas odur. Əsas odur. Görməsiz də hiss eləməsiz də bilirəm canım artdı. Çünki oyun mənə elə dedi. Və burada mənə çox faydalı resurs var. Qəşək. Qəşək, qəşək. Qəşək, yaxşı yaşayırıq, ha, pis deyil. Pis yaşamırıq. Bunu bura atırıq. Buradan da... Oş, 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 oş. Mən ona yaxın durmayayım. Orada topuş var. O topuşla bir dəfə dalaşmışdıq, xatırlayırsa. Aralı gəzin şəhəri itirmişik. Aha, bunu da qıfılını açmaq üçün. Bunu da qıra bilmirəm. Nə gözəl. Avtobus astanovkası. O nə dala? O nə dala? Buna baxın. Uy bilə, o nə dala? Səsini çıxarmamış öldürdüm də düzdür, amma nəsə çox iyrənc bir şeydir. Üstündən dəmir çıxıyor, uğraşın. Bu belə.
O orada ilişib qalmışdı. Ona kömək elədi əksinə. Orada bir dənə toppuş var. O tərəfdə idi. O tərəfə yaxın durmuruq hələ ki. Amma ortadakı o divanı qıra bilərik. Əsas məsələ. Şkafı da qıra bilirik. Şkafı qıra bilmirik, amma bu divanı qıra bilirik. Yolumuzu açaq gəlsinlər. Qaçmağa yolumuz olsun. Və xiyar zombi hələ də başa düşmür ki, yol açıqdır. Gəl amıq. Uy. Bircə dənə öldü. Öldü bircə dənəyə də. Uy, nə pis oldu. Aha, nədir, nə qırdım? Nəsə qəribə səs çıxdı, elə bil nəsə qazandım. Aha, əşyalar yığmağa yenə yerim çatmır. Qıraq görək nəyə apara bilirəm, aparım. Aha, XP verdi mənə, səviyyəm artmadı amma. Nəysə, yox. Keramika. Keramika da lazımdı mənə bu dəqiqə. Əslində elə kakraz 2 dənə lazım idi. Amma əsas mənə taxta lazımdı görürəm, bu taxta parçaları. Ona da yer yoxdur. Bir dənə qaydaq da onda. Qaydaq tez bazar yerinə qoyaq bunları. Qıra bilirəm bunu. Qıra bilirəm. Gəl bunu belə qaytaraq. Əşyaların hamısını. Aha, əşyaları qaytaraq. Buradan yığıq əşyaları. Burada çünki çoxlu əşyalar var. Yığmalı olduğumuz. Kravata gücümüz çatmır. Bu nə kravatdır ki? Kravatların bəzilərinin gücümüz çatır, bəzilərinə çatmır. Təəssüf ki. Və mənə 6 dənə dəmir lazımdır ki, mən krobarı yenidən inkişaf etdirim. Daha çox şey qıra bilim deyə. Burada nə var? Pomidor. Oh, pomidor. Yığdamıq pomidorları. Tomatus bu, bir də bundan. Bunu yığmağa hələ ki gücümüz çatmır. Ona görə bunu bişirgi. Qəşək. Aha, ingredientləri bilmirik. Maalesef türlər demiş. Yığ pomidorları. Niyə yığmırsan pomidorları? Hə, yerim yoxdur ona görə. Yaxşı. Aha, buralardan girə bilirik yardansa. Yox, bizə qıfıl açmağı öyrənmək lazımdır. Başa düşdüm. Aha, yaxşı. Gə bir də qaydaq, əşyaları boşaldaq sonra. Yenə əşyalarımız doldu. Hə, mən deyirəm, sizə sumkaları inkişaf elətdirmək lazımdır, inanmırsınız. Sumka böyük olmalıdır ki, bir dəfəyə daha çox loot yığa biləsən. Çünki bu dünyada sağ qalmaq, babı, sağ qalmaq istəyirsiniz, sizə lootlamalısınız. Aha, gəl bura, xiyar, filfil o. Bu belə getdi. Day, bunlardan qorxmuram. Əsas o tüpürənlərdir adam həyatını qaraldan. Gəl. Gəl, açıqlığa gəl. Parça. Gəl bura, sən də gəl, amıq. Geç tez, onsuz da sənlə də qırışacam. Belə. Bu belə. Onsuz da belə başa düşürəm ki, yatmalıyıq. Çünki mən inkişaf elətdirməli olduğum şeylər var. Onları inkişaf elətdirim. Ay, səviyyəm də qalxdı. Ay, tembolə qayıtmalıyım, yatmalıyım. Təəssüf ki, burası yatanda hamısı bərpa olur da, o pistir də. Yəni, uğraşlar təzdən dirilir hamısı. O problemdir. Dirilməsəydi zor olar. Aha, tekstilləri qaytardım, taxta. Yarpaqlar mənə lazımdır eləsində, yarpaqlar tulu elə bilərəm, yerim çatmasa. Nə var burada? Aha, dəmir. Nə əcəb otoplen yazadı yoxdur burada? Aha, mənə bunlar var. Bunlar mənə lazım deyil. Mənə taxta lazımdır. Burada nə var? Qardalı. Bak, qardalı da lazımdır. Ox, ox, çox pis söhbət deyil. Qayıtmalıyım. Qayda bütün lootları boşaltmalı. Oy, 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 oy. Az qala geri özümü atmışdım düşmənin qucağına. Yaxşı qutardım, ə.
Ən yaxşı siz nə olar? Gəlib o lootları yığım hamısını. Nəyi inkişaf elətdirə bilirəmsə inkişaf elətdirim. Sonra gedirəm ona həyinlə dalaşmağa. Bıçaqları da bərpa eləyib. Çünki bıçaqlar lazımdır. Və bıçaqları atırsan ona canın yarısı gedir. Qalan yarısını da döyürsən yavaş yavaş. Yavaş yavaş tələsmədən. Pişirə bilmirəm hələ ki. Zaten 3 tane qardalım var. Görün burada nə qıra bilirəm. Keramika. Keramikanı götür. Keramika lazımdır. Taxtanı da götür. Aha, daha gücüm çatmır başqa işinə. Başqa işinə gücüm çatmır. Aa, burada şey var ha. Natalya'nın gücüm çatmır bunu. Şkaf. Olsun özüm boydadır. Vso, gedək. Şkafı da qırdıq. Bir dənə düşünək. Necə davranmaq lazımdır hal-hazırda. Hansı tərəfə getmək lazımdır. Aha, rezin var burada. Mənə rezin lazım idi kakras. Rezin də götürdüm bir dənə qəşək. Rezin də lazım idi elə mənə. Ya yox. Məncə lazım idi. İndi amma dəmir lazımdır mənə. Mənə indi dəmir lazımdır. Görün mən burada nəsə loot deyə bilərəm görə. Bu nədir loot? Loot deyə bilirəm. Bunun içindən dəmir çıxır adətən. Xatırladığım qədər. Hə, düzdür. Bunun içindən dəmir çıxır. Mənə bu dəqiqə dəmir lazımdır. Bir də atapleniya qıram. Atapleniya var aradasa burada. Taxta heç. Taxta həmişə lazımdır. Taxtanı harda gördün yığ. Bu getdi. Yaxşı qaydaq görək. Xaladini konsta gücümüz çatmır. Bura girə bilmirik. Bu tərəfə geçsək. Oy, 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 oy. Əgər da ki, nə qorxuram ya? Oy! Ooo! Nə qarşısə? Nə qarşısə? Aaa! Ay, təkəmə! Təklədilər uğraşlar məni. Uğraşlara bax ya! Qudurublar ya bunlar, 4 nəfər üstümə cumdu. Onlar orada nə qoruyurdular ki, bulet. Mənə maraqlı oldu ya, onlar orada nə qoruyurdular ki, elə 4 nəfər idilər. Gedək görək. Bir anlıq telefonunu sağda görə yoxladım. Sorry. Və təbii ki, unudacam buranı kəsmək, ona görə əvvəlcədən xəbər elədim ki. Aha. Bura nə var belə? Ooo, ferma. Və fermada missiya var. Oh! 6 dənəsini 75 saniyədə qırmalıyam. Ayda, bu kusanlar olmasaydı eləyərdim. Bu kusanlar çox pis şeydir. Bir dənə qoysalar pis o daha öldüm yəni. Nə bax, xiyarara bax. Bəy, olmadı da bu. Olmadı da bu. Hamısı da dirildi. İçinə bəhməz. Bu xiyarı öldürün birinci. Bu oyanına kimi bunu öldürdüm. Gedib qaydaq buradakılar qıraq yenə. Nə eləyək? Nə eləyə bilərik? Gəlin, əmıqlar. Dayı, mən sizlə dalaşmağı bilirəm. Sizin başınız üçün deyil məni öldürmək. Mən əvvəl canım az idi. Ona görə challenge-ı uduzdum. İndi mənim canım polnu deyil. Harada uspet elədin, ola sən? O yekənin üstündən qəşək lootlar çıxır ha, bu aramız, öz aramızdır. Yekənin üstündən qəşək lootlar çıxır.
Gedən bir dənə o bayaqki challenge-a keçək. 5000 XP verdi. Səviyyəmiz bir siz artmayacaq ama artmağa yaxınlaşacaq. Və burada campfire görürəm mən. Mən bunu niyə aktiv eləmədim? Bunda lootda əşyalarını. Öz meydimində, öz meydimdir. Burada campfire var bu boyda. Mən bunu aktiv eləmədim. Nə bilim, çıxdım sıraz getdim öldüm. Əşyaları bura qoymadım. Qoy bir gedək bura challenge. Bu nədir burada? Aha, taxta ilə keramika lazımdır mənə. Yaxşı. Bu xiyarları öldürmək lazımdır birinci. Ayda! Vso, bu qədər. 5000 XP ver. Ay sol, əla. Əla! Keramika ilə taxta lazımdır. Gözəl. Mən ardan tapım indi bunları. Nə o var, nə bu. Yaxşı, bir dənə evi lootlayaq. Məncə evdə bir keramika tapılar. Orada yəqin ki, bizə su verəcək. Yəni, nəsə başqa bir loot çıxacaq. Nə bilim. Al. Başından bir dənə. Aha, keramik burada nəsə var. Təbii ki, yoxdur. Rezin var, keramika yoxdur. Və qırmızı sandığı təbii ki mən şey eləməyəcəm, dəyməyəcəm. Çünki o partlasa mən öldüm. Oh, keramika çıxdı. Taxtamız da var. Qəşək. Qalır bir dənə gedib oranı şey eləmək. Lootlamaq. Maraqlıdır görəsən o şeyin içində, quyunun içində nə ola bilər ki? Gidək görək nə var. Gidək görək qutunun içində nə var. Daha doğrusu quyunun, su quyusunun içində. Aha, arzu. Aha, bunlardan birini seçə bilərəm. Bunu göt. Nə inirdim? Soxardın gözbə. Yəni faydalı bir şey versəydi deyərdim hə. Paslerini şey gətirdi verdi mənə. Nə inirəm? Temasız ya. Əsab oldu mu yaptı? Nə mənasız şeydi o. Mən dedim samballı bir şey verəcək. Aha burada düzəldə biləcəyim nə var? Maçetini inkişaf etdirə bilərəm. Burası maçetini nə ilə? Bununla yaxşı eləyək görək nə olur. Aha keramik. Yox keramika mənə lazımdır bu dəqiqə. Keramika mənə bir siz nəyə lazımdır? Mən burada otururam. Belə. Və burada, oh, səviyyəm qalxır. Sumka. Lazımdır bu sumka. Sumkanı şey elədim, açdım. Bu. Bunu kəşf eləyək. Bu, çünki mən çoxdan da beynimi yiyir. Aha. Bu nədir? Aa, bir dənə bu lazımdır. Bir dənə ceyran, maral öldürmək lazımdır. Meral nədir? Maral, cana... Nə? Bu nə dala? Oh, bu qəşə bir şeydir ha bu arada. Bunu lazımdır açmaq. Bu nədir? Dırmıq şeylər demiş. Kofe termosu. Göt də kofe termosunu da düzəlt. Bu lazımlı bir şeydir amma lazım deyil mənə. Yəni mənim üçün lazım deyil. Sumkamızda görək nə var? Papaq taxmışıq. Bunu da dəyişəcəyik onsuz da. Daha yaxşı bir paltara. Macheteyə dəyişəyik. Machete aktivdir burada. Bu nədir? Cooking pot. Cooking stand. Aha. Aha. Bu lazımdır mənə. Bax, mən kəşf elə olduğum şeylərə baxmaq istəyirəm. Əslində, bax. Burada bu var. Mənə bu lazımdır ki, bax bu. 11-ci səviyyə lazımdır. Mən 7-yəm hələ. 8-də bura açılır, 10-da bura. Bu da dəmirdən bu şey istəyir, elektron istəyir. Bu da dəmirdən elektron şey istəyir. Maraqlıdır. Burası gecə oynamaq da nitodur. Biraz şey eləmək lazımdır. Yatmaq şeyini kəşf eləmək.
yatmaq şeyini deyəndə başa düşdünüz də indi görə. Yatmaq üçün orada sumka var, o sumkanı kəşf eləməliyik. Aha, buradakıları mən qırdım. Deyəm, bu bir dənə də eləmək olur bundan. Ha, yarım saatdan bir eləmək olar. Haa, başa düşdüm. Yo, yarım saatdan bir eləyirsə okeydir. Məncə yarım saatdan bir, hər dəfə oyuna girəndə bir dəfə quyuya nəsə atırsan materialını zaddan. Vəsio. Bunu niyə qırdan bilmirəm. Taxtalara görə yəqin ki. 3-cə dənə dəmir tapsan krobarın gücünü artırardım. Burası dəmir faydalı bir şeydir. Lazımdır mənə bu krobarı artırmaq hal-hazırda. Ve gecə vaxtı zəhləm gedir buraları gəzmək. Buna bax. Angran şik gəldi. Gəl ay tüpürən gəl. Bu da tüpürənləndi. Aha. Bu da belə. Bu da belə. Angırmağı çoxdur ama bir poxa yaramır. O zombi. Yəni 5-ci nöqtəsi çatmır nəyəsə. O da belə.